Halbuki biz bilirik de Aleyhisselamın məsələn ibarətlərində var. İbn Abbas'a deyir bunu, bu başqa-başqa sahabələrinə deyir. Özdə ən dərin və dolğun misallarla deyir. Məsələn çarığın yamayanda, çarıq ki bilirsiniz də indiki məsələn o bir manatlıq, manat yarımlıq şeylər var. Çarıq o mislində bir şey deyil. Heyvanın dərisindən elə kürdülər ayağa, yuxarı tərəfini tikirdilər. Geyirdilər, olurdu ayaqqabı. İndiki kimi firma ayaqqabılar yox idi ki, yaxşı. Onu elə, məsələn də kimlərsə köhnəlirdi, atırdı. Köhnəlirdi, atırdı. Əleyhisselam onu da yamayırdı. Baxı, o döyüşdə o çarığın yamayanda İbn Abbas yaxınlaşır. İbn Abbas'a deyir ki, İbn Abbas bu çarığın nə qədər dəyəri olar? İbn Abbas deyir ki, yəni onun dəyəri yoxdur. Yəni onu sən geyirsən, səndən başqa heç kim geyməz onu. Hələ bir yamaq da vırırsan. Yəni bazara çıxarsan, insanların içərisində istəsən ona qiymət qoyasan, heç kim ona pul verməz. Deyir İbn Abbas, and olsun Allaha, sizə rəhbərlik və hakimiyyət eləmək mənim nəzərimdə bu yamaqlı çarıqdan da dəyərsizdir. Sadəcə boynumda şərhi vəzifə var, təklif var da ona əməl eləməliyəm.